İndiki halda qadınlar bir qədər sərbəst olmağa çox can atırlar. Yəni niyə? Qadının özünün deməli pul qazanması, yəni gəlirinin, qazancının artımı onun sərbəstliyinə aparıb çıxarır. Bütün hallarda elə deyil, heç elə demək olmaz. Elə qadın var ki, öz qazancı ilə ailəni ağlı başında idarə edir. Olmaz. Başa düşürəm, yəni, bütün qadınları şamil etmək olmaz. Amma yenə də bu problemlər gəlib ortaya çıxır. Yenə də hətta pul qazanan qadınların çoxusu indiki inkişaf dövrünün hər kəs öz bildiyi kimi addım atmaq istəyir. Sosial şəbəkələrin, hətta xaricin təsiri var burada. Hal-hazırki vəziyyətdə qadınlar bir qədər azadlığa can atır. Mən belə başa düşürəm ki, ana patriarxa doğru yol gedir. Amma bu o demək deyil ki, yəni yenə də günahkar qadınlardır. Əgərsə o qadınlarda günah varsa, deməli burada dolayısından kişinin də rolu var.